Salam Gəncə, salam Kəpəs televiziyasının üfüqdən boylanan tamaşaçıları. Biz bu gün nəinki Türkiyənin, hətta dünyanın ən böyük şəhərlərindən biri hesab olunan, dünyanın 3 ən böyük meqapolisindən biri olan İstanbul şəhərindəyik. Bu şəhərdəki, bu şəhər haqqında oxumaq, onun haqqında eşitmək, bu şəhər haqqında olan təfərrüatların daha çox olmasına kifayət etmir. İstanbulu kəşf etmək üçün mütləq bu şəhəri gəzmək lazımdır. Bu şəhərin tarixi abidələrini gəzmək, seyretmək lazımdır. İstanbul şəhəri nəinki adi bir şəhərdir. Bu şəhər hətta bu gün əminliklə söyləmək olar ki, tarixi bir şəhər muzeyə çevrilib. Odur ki, gəlin İstanbul şəhərini yaxından tanıyaq, gəzək və burdakı müəyyən əsas tarixi abidələrlə yaxından tanış olaq. İstanbul İçikiyədə yerləşən yeganə şəhərdir. Aburov Xanın mədəniyyət paytaxtıdır. 2000 illik tarix boyunca 3 böyük imperiyanın, 10 Roma, 82 Bizans və 32 Osmanlı sultanının iqamətkahı kimi tarixin hər üzünü görən məkan. Uzunluğuna 150, eninə 50 kilometr ərazini tutan bu şəhərdə hər il təqribən 30 yeni küçə və meydan yaradılır. Yeni yaşayış massivləri salınır. Bu isə o deməkdir ki, Türkiyənin hər 5 vətəndaşından biri İstanbulda yaşayır. Şəhərin keçmişinə səfər etdikcə, insan sanki bir qürurluq Bir yenilmazlıq dastanı oxuyur. Ən əsası isə türk əzminin, türk iradəsinin səhnəyə düşür. 5-ci əsr lämbərlərində Roma imperatoru 1-ci Konstantin paytaxt kimi Nikomedia şəhərindən razı qalmadığı üçün Bizantion koloniyasının yerində yeni paytaxt şəhərinin salınması barədə göstəriş verir. 330-cu ildə şəhərin rəsmi açılışı olur. Panisinin şərəfinə Konstantinopul adlanır bu şəhər. Öz tarixi boyu bir çox mühasirələrə məruz qalsa da, onun möhkəm qala divarları yalnız 2 dəfə, 4-cü səlib yürüşü və İstanbulun fəthi zamanı şəhər müdafiəçilərinin etimadını doğrultmuşdur. İstanbul dünyanın yegane şehirlerindendir ki, adı Kur'an-ı Kerim'de çekilir. Peygamberimiz Muhammed Aleyhisselam ise bu şehir hakkında böyle değil. Konstantiniyye elbet bir gün feth olmayacaktır. Onu fetheden kumandan ne güzel kumandan. Onun askeri ne güzel asker. təreallaşdırmaq 1453-cü il may ayının 29-da Sultan 2-ci Mehmedin başçılığı ilə Osmanlı ordusu payına düşür. Aylarla mühasirədə saxlanılan Konstantinopolun fəthindən sonra Osmanlı dövləti imperiya olur. 21 yaşlı Sultan 2-ci Mehmed Fatih ləqəbi alaraq Fatih Sultan Mehmed adlandırılır. Konstantinopolun fəthü ilə tarixin ən güclü imperiyalarından biri olan Bizant imperiyasının hegemonluğuna son qoyulur. Zamanla bu şəhəri Yunanlar Bizantion, Ruslar Tsargrad, Şərqi Roma imperiyası isə Konstantinopol adlandırır. Daha sonra 1930-cu il ərzində əksər qərb ölkələrində Şəhər hələ də Konstantinopol adlandırılmasına son qoymaq üçün Türkiyə Böyük Millət Məclisi şəhərin adını dəyişərək rəsmi olaraq İstanbul adlandırır. MÜZİK Hər İstanbula 9 milyondan çox turist səfər edir. Qardaş ölkənin ən böyük şəhərinə ilk dəfə ayaq basanda isə İnsanda yaranan birinci tel surat olur. Napoleon Bonaparte hiç le yanılmıyor. Keşfeticice tanınan.